da bizim Köndələn çayını. Bura Köndələn gölüdür də deyək. Biri, yəni birinci şey, bir hissəsi. Hələ Köndələn gölü Zəfər yolunda bax ora. Bura yox, burası Zəfər yoldu. Ora şeydir, təzə çəkilən yoldur, yəni avtoban. Ha, samolyot da var. Buradan gəlir. Görsən bu da. Burada artık bizim avtobanımız deyək. Qarşıda gördüyümüz dağ da Məngələn ata. Firması değil mi bura? Ha. Ha. Bura Türk firması. Mərkəzi yerdə o tərəfdə içəri yerdə boylu bir bax orada mərkəzin yeri. Deyirəm ki ondan aşağıda. Ha, bizim şeydir. Ha, bu orada Türk firması idi. Vadi ora. Ha, ora hamısının söküfləri ora. Ha. Səbəbi orada o qədər oynamışıq. Ey. Ha ha ha. Aşağı Cüzə fabrikidir, yuxarısı da töyük ferması idi. Ha. Rəhmətli babam da oranın şeydə müdürü idi. Aşağısı da tarçı var deyir deyə bayaq da sən tarçı da aşağıda şey idi. Oranın müdürü idi Cüzə şeyinin. Bu yol artıq şeyə aparır. Şuşaya gedən yoldur. Artıq burada Zəfər yolu ayrılır. Buradan bu rayona gedir. Buradan da biz rayona. Bura rayon özüdür. Ha, bax bura rayonun özüdür. Bura Qurucayın körpüsü. Bu körpü yol belə gedir, bu yolda belə gedir. Artıq buradan içəriyə doğru gedirik. Bax görsən mən bu yol deyirdim. Çünki şeydir. Aeroportun şeyə gedən yoldur. Buradan şey olacaq. Avtoban. Bu yol şeyə gedir. İndi bu yol gedəcək Şuşaya. Bax bu yol indi tez seçilən yol var ya. O yolda qalacaq. O Zəfər yoludur. Çünki oradan şeylər getdi. Əsgərlərimiz getdi şeyə Şuşaya. O dağlarda. Ha. Bu yolda indi avtoban olur. Bu yol şeyə gedir. Bu yol şeydən seçilən yol Şuşaya gedir. Bax bura Qara Köpəkdir. Di orada bizim kəndimizdir. Orada bizim kənddir. Bax o kənd. Bunun üstünə çıxa bilərik Qara Köpəyin üstünə. Qaydanda bir baxarıq bura hə. Şeyləyib oralara bir baxıb. Hə. Orada bizim kənd. Hə. Hə, o kənd bizim kənddir. Belə ara gəlir. Hə? Yuxarıdan düşürük də burdan şeydir. Körpü vardı burdan. O körpünü söküb aparıblar. O körpünü söküb aparıblar burdan. Hə. Burada da şey vardı. Nədir? Restoran zad vardı. Bu yerlərdə. Yox, burada yaşayış yerləri vardı. Hə. Orada Qara Köpəkdir. Onun üstündə çox oynamışıq. Orada Qara Köpək, orada yazsın. Orada çox oynamışıq. Yəni şeyimiz var orada. Hə. Bax, oradadır, oradadır. O qədər oynamışıq ki, bax burada yassı təpədir. Ora Qara Köpəkdir. Onun arasında yaşayış binaları vardı və evlər vardı. Burada oradan şeye gedir. Burada 50 yoxdur, 50 dayıdır. Burada bax dükanları bax burada var. 50 dayının Zülfüqar dayının dükanı buradaydı. Burada dükanları. Zülfüqar dayının dükanı buradaydı. Bax burada dükan. Bax burada dükanı vardı. Ağdam poğrudu deyirdik biz şeyə o vaxtlarda düzdür. Buralarda çox oynamışıq, çox uşaqlarla dava eləmişik. PMK uşaqları ilə, eləmi? Hə,
PMK idi də bura, elə mi? Hə, PMK uşaqları ilə. Hə, bu yolun kənarında da şey vardı, daş... Bu yolun kənarında daş zabor vardı, beləsinə, şeylə, çay daşları ilə dikilmişdi. Burası kənd hara sandı yavrum? Hə? Nasıl? Yerdi, düşür. Burası, deyə bax, burada şey vardı, ala qapı vardı. Deyə, mən internetdə görmüşdüm, bir erməni qızı çəkib bura qoymuşdu ki, şeydi. Qarabağ nə deyib yazmışdı. O mənim şeydi qalmışdı. Bax, burada şeydi, yuxarı qalxırsan su ambarı. Orada bir restoran vardı. Ondan sonra, hə, burada da çox oynamışıq. Çox gözəl günlərimiz olub buralarda. Vay. Bura Köndələn çayı, burada Köndələnin gölüdür. Buranı quruduflar. Elmədin buranı deyirdi. Hə, buranı quruduflar. Buranı quruduflar. Buranı quruduflar. Hey, ay, ay. Bu dağlarda şeydi, o qədər oynamışıq. Vay, vay. Orada, bax, o da dağın ortasında elə, deyə o çınar var. Bax, çınarın yanında şey var, orta bulaq vardı. Su var. Hə, indi bilmirəm, orada su var, amma hər halda su gəlmiş olar, göz tutulmuş olar. Bura gəlir. Burada Ağlı kəndin şeydi, giriş şeydi, kəndimizin girişi. Bu körpünü o vaxtı bir dəfə şeylər partlatmışdılar, müharibə təzə başlayan vaxtı ermənilər. Ondan sonra şeydi, vay, çayımıza bax, qıcıya bax, qıcı, vay, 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 o göy. Görürsən də onlar, vay, vay, vay. Buralar şey deyiblər, buralar tam şeyə salıblar. Orada şey, bax deyə onun arasında şey vardı. Nə deyir, çənli biliriz, dana söküflər, onu da söküflər, yoxdur. Deyə o dağın o bir tərəfində. Burada qapısı, burada şeydi. Yenə gəndalaşdılar, həmən gəndalaşdılar, qalıb yerdir. Bunlar şeydir, bunlar durur. Artıq o da bizim ev. Bura doğru yaxınlaşırıq. O daş var ha. Ayrı. Sən bu o şalmon var ya. Sən şəkil orada. Bizim ev. Buralı. Bax, buralar hər yay su ilə dolurdu da, Köndələn olurdu. Su bura kimi gəlirdi. Bura kimi, o bura kimi, evin altına kimi. Bax, bura kimi gəlirdi. Bax, buralar hamısı dolurdu mənzərə. Bu nəfər qurudu. Hə? Qabağını açıblar gedib də. Qabağını açıblar buranı. Buralar gəl, bax, burada o qədər oturmuşuq. Vay, vay, vay. Sonra da burada gəldi. Burada dövlət gəlməni çəkim. Arif şey deyirdi. Arifin evi. Gəldi, artıq kəndimizə də çıxdıq. Allah bu sevinci bizə yaş... Şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin, qalan əsgərlərimizə Allah can sağlığı versin. Çünki bu sevinci bizə yaşatdılar, bu torpaqlara ayağımızı basmağı bizə qismət elədilər. Gözəl kəndim, gözəl kəndim. Vay be, gəldik artıq, gəldik, çıxdıq bura.